Artıq pensiya hüququ olmayan vətəndaşların müavinət alması yaşı pensiya yaşı ilə eyni olacaq. Bununla bağlı qanun yeni ildən qüvvəyə minib. Beləliklə, pensiya hüququ olmayan şəxslər pensiya yaşına çatan kimi onlara müavinət təyin ediləcək. Ətraflı CBC açıqlamasında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyət Əlaqələr və Kommunikasiya Şöbəsi müdir müavini Pərviz Cəfərov məlumat verib. Bu qanunlarla yaşa görə əmək pensiyası və yaşa görə müavinət hüququ verən yaşlar arasında uyğunsuzluq aradan qaldırılıb, yəni hər iki sosial təminat növü üzrə hüquq yaranan yaş hədləri eyniləşdirilib. Əgər bu ilin əvvəlinə dək, yəni əvvəlki qanunvericiliklə qadınlar 62 yaşda, kişilər 67 yaşda yaşa görə müavinət hüququ qazanırdısa, bu ilin əvvəlindən artıq bu yaş həddi pensiya hüququ yaranan yaş həddinə bərabərdir. Yəni bu deməkdir ki, hazırda yaş həddi 61 il 6 ay olan qadınlar və yaş həddi 64 il 6 ay olan kişilər yeni qanunla bu ayın birindən yaşa görə müavinət hüququ qazanıblar. Onu da qeyd edim ki, yaşa görə müavinət, yaşa görə pensiya hüququ olmadıqda və işləmədikləri halda onlara təyin edilir. Ötən il digər sosial təminat növləri kimi yaşa görə müavinətin təyinatı da elektronlaşdırılıb və həmin insanlara yaşa görə müavinət də elektron qaydada, yəni onların müraciətinə sənəd təqdim etmələrinə ehtiyac olmadan elektron şəkildə, proaktiv qaydada təyin olunur.